Yaddaş seyfeleri. Yaddaş seyfeleri. Hürmetli dinleyiciler, yazıcı Mehmet Oruç'un Leyla Körfezi povestinden nöbeti parçaları size təqdim edirik. Oxuyur Respublikanın xalq artisti Roza Tağıyeva. Güneşli bir yaz günü gün doğana sarı giden sərnişin qatarının kupesinde bu hekayeti mənə danışan 14 yaşlı oğlanın hansı stansiyada vagondan düşdüyünü bilmədim. Müəllif. Bəndin inşası qutara-qutarda qarşı-qarşıya dayanmış iki çılpaq bozdağın ətəyinə, bu iki dağın arasından keçən çayın sağ və sol sahillərinə səpələnmiş kəndin cəmatını razı salıb, böyük düzdə təzə salınmış qəsəbəni daş və beton binalarına köçürtməyə başladılar. Kəndin iki qəbristanlığı vardı. Bəndin inşası başa çatandan sonra xəbər verdilər ki, bəs qəbristanlıqlar su altında qalacaq. Kim istəyirsə ölüsünün sürsümüyünü aparıb başqa yerdə dəfn eləyə bilər. Ölülərin qəbrini təzə qəbristanlığa köçürtməyənlər də oldu. Kimi dedi, qəbrə toxunmaq şəriətdə günah sayılır. Kimi də söylədi ki, insan torpaqdan, sudan yaranıb, suya, torpağa da qarışmalıdır. Onda heç bir il deyildi ki, anamı torpağa tapşırmışdım. Atam çoxdan bu dünyadan getmişdi. Anamın yedisini verəndən sonra mənə və məndən 2 yaş kiçik bacıma uzaq qohumumuz Qəşəmalı yiyə durmuşdu. Bizi öz evinə gətirmişdi. Qəşəmalı arvadından və 3 körpə qız uşağından ibarət ailəsi ilə dövlət binasında yaşayırdı. Bu 8 otaqlı bina kənddən xeyli hündürdə tikilmişdi. Və buradan baxanda kənd ovuc içi kimi görünürdü. Bu 8 otaqlı binanın 4 gözü Qəşəmalının idi. Birində alt mərtəbədə bizi yerləşdirdi və elə ertəsi gün bizi rayona, uşaq evinə aparmağa gələn çiyini meşin heybəli kişini əliboş qaytardı. Mənim də qulağıma elə sözlər fıçıldadı ki, uşaq evinə getmək fikrindən bir yolluq daşındım. Bu sözlər bacımla, bacımın gələcək həyatı ilə bağlı idi. Qəşəmalı məni inandırdı ki, qız uşağının həyatını uşaq evi ilə bağlamaq namusa, qeyrətə sığan şey deyil. Gərək mən hər şeyə dözəm. Qəşəmalının mənimlə namus, qeyrət söhbəti eləməsi xoşuma gəldi. Onun nə demək istədiyini çox aydın başa düşdüm. Bizə təəssübkeşlik elədiyinə görə ona rəğbətim artdı. Təzə həyatımıza tez alışdıq. Dövlətin kəsdiyi təqaüd dolanışımıza çatırdı. Üstəlik də Qəşəmalının arvadı Güllübəyim bizi ağartısız qoymurdu. Mən də öz aləmimdə onlara borçlu qalmırdım. Bütün günü onun qoyun keçisini, qazlarını otarırdım. Qupquru,
dağ yamacında dikilmiş bu 8 otaklı binada bizden başka 2 nefer de yaşayırdı. Biri Kasım idi. Arık, karayağız, uca boylu bu oğlan hele evlenmemişti. İkincisi hamının Vasil çağırdığı Vasil idi. O da tek tenha yaşayırdı. Kasım kimi. Ama onun Orşa deyilen bir Belarus şehrinde Nadia adlı arvadı, Mitya adlı oğlu olduğunu ben hala bura ayak basmamıştan bilirdim. Ele ilk günlerden sezmiştim ki Vasya da, Kasım da bizi tanıyırlar. Niye, neden ötürü Kaşamalı'nın koltuğuna sığındığımızı bilirler. Kaşkabağı açılmayan Vasya hemşe beni görende üzüme gülümsüyordu. Kasım her seher otarmağa apardığım davara baka baka başını buluyordu. Çayın kırağındaki penceresiz, kapsız daş tikililerde 3 su nasosu kurulmuştu. Bu kurguların uhulsuna da öğreştik. Bu kurguların, yani bu nasos stansiyasının reisi Kaşamalıydı. Büyük düze gece gündüz su veren bu nasos stansiyasının reisinden savayı cemi 2 nefer de işçisi vardı. Vasya ve Kasım. Akşam koyun kuzunu örüşten kaytaranda Kaşamalı'ya bildirdim ki ben de isteyirim anamın kabrini köşürem. O soyuq soyuq beni süzdü, soruştu. Pulum var. Ne pul? Ben dedim. Molluya vermeye, maşın tutmağa. Kaşamalı bilirdi ki benim pulum yoktu. Ama ben de bilirdim ki o bizim kentteki evimizin kiremit damını, demir çerçevelerini satıp bunu onun yüzüne vurmağa ağlıma da getirmirdim. Ama elə bil o özü nəsə hiss elədi. Biz bir nesilden, bir soydanıq dedi. O qəbirsanlıqda bizim 100'dən çox adamımız yatır, heç bilirsən? Elə o anda bildim ki, anamın qəbrini təzə qəbirsanlığa apara bilməyəcəm. Çoxdan bilirdik ki, bizim yaşadığımız 8 otaqlı dövlət binası bəndin səviyyəsindən çox hündürdədir. Və biz elə bu 8 otaqlı binada qalacağıq. Bir səhər yuxudan durdum ki, çay quru qumsal, daşlı, çınqıllı yataqlarını, çimli, çayırlı vadilərini basa-basa iki dağın arasına axır. Mənə elə gəldi ki, səsini get-gedə itirir, içinə çəkir. Amma çay çox ağır-ağır yatağından qalxırdı. Sarıya çalan yamacları, xırda boz təpələri çay udurdu elə bil. Elə bil, çay yaşıl zəmilərlə, biçənəklərlə savaşa başlamışdı. Yalnız gün əylənə yaxın zəmiləri, biçənəkləri su bastı. Mən də bildim ki, iki dağın arasının su ilə dolması, kəndimizin yerində dəryaça yaranması bir-iki günün işi deyil. Qəsəbədən gələn uşaqlar oynaya-oynaya, zarafatlaşa-zarafatlaşa, süpürləşə-süpürləşə böyük düzə sarı qalxdılar. Elə bil buraya toya gəlmişdilər. Amma toy baş tutmamışdı. Yatağından çıxmış qara çay axırı ki evlərdə udmağa başladı. Sonra yamacdakı qəbristanlıqlar, İri-iri baş taşları su altında qaldı. Qulağıma anamın səsi gəldi. Böyrümcə də dayanmış bacımın üzünə baxdım. Onun üzündə anamın rəngi vardı. Özü də tabutdakı rəngi.
yatağını itirmiş çay yaşıl budaklarında, haçalarında kuş yuvaları görünen ağaçları da udmağa başladı. Bu iki dağın arasındaki insan meskeninin göğünde ne kadar kuş uçurmuş. Kuşlar çığırışırdılar. Elə bir gafilden bu iki dağın arasını basan suyun bu çığırtıdan çekileceğine ümit besleyirdiler. Yalnız leyleklerin sesi işitilmirdi. Leyleklerin yuvaları çınar ağaclarının en uca budaklarındaydı. Hele ki o budaklara su çatmamıştı. O budaklara da su çatacaktı mı? O budaklardaki yuvaları da deryaça udacaktı mı? Ben öyle gelirdi ki yok. Çünkü çınarlar bendin seviyesinden çok hündür değildi. Ahır ki bendin noldanları arasından çay öz köhnə yatağına atıldı. Və mən yəqin bildim ki, leylək yuvalarını su basmayacaq. Tanrıya yalvarırdım ki, aman versin, leyləklər balalarını uçursun. Onsuz da çınarlar dəryaçanın ortasında çox duruş gətirə bilməzdilər. Gec-tez dəryaçanın göy sularına qərq olmalıydılar. Mənim hesabımca, hələ leyləklərin balalarını uçurtmalarına çox qalırdı. Bunun üçün gərək gilanar sovulaydı, armud sulanaydı. Amma gilanar təzəcə qızarmağa başlamışdı. Leyləklərin bala uçurtmalarına mən qabaqlar da çox tamaşa eləmişdim. Bunun bir səbəbi vardı. Anam bu quşlarla mənim aramda nəsə sirli bir ünsiyyət yaratmışdı. O demişdi ki, leyləklər o dünyanın quşlarıdır. Bizim yerlərə o dünyadan gəlirlər. Leyləklər yuva quran ocaqdan xeyir bərəkət əskilməz. Leyləklər yuva quran ocaqda haq, ədalət nazilməz. Leyləklər yuva quran ocağa həmişə haqq işığı düşər. Haqq işığının çəkilməsindən, haqqın, ədalətin nazilməsindən mən niyə belə qorxurdum görəsən? Bir də anam deyirdi ki, leylək nəfəsi, leylək ahı ağır olur. Leylək ahı tutan adam gün işığına həsrət qalır. Leylək nəfəsi tutan el qara geyinər. Mən də ən çox leylək ahından, leylək nəfəsindən qorxurdum. Çünki mənə elə gəlirdi ki, elə bizi də leylək ahı tutub. Özü də mənim ucbatımla. 2 il qabaq leylək balalarına tamaşa eləmək üçün qonşumuz Ələsgər kişinin çınarına çıxarkən yuva qurulmuş budağı əymişdim. Və yuvadakı ətçə balalardan biri yerə düşüb ölmüşdü. Yaddaş sayfaları. Hörmətli dinləyicilər, yazıçı Məmməd Orucun Leylək Körfəzi povestindən növbəti səhifələri dinlədiniz. Oxudu Respublikanın xalq artisti Roza Tağıyeva.